İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzində Qlobal Beyin Mərkəzləri Forumu keçirib. Qlobal Yaşıl İqtisadiyyat İqlim Fəaliyyəti Maliyyələşdirmə və İnnovasiya mövzusunda təşkil olunan forum çərçivəsində Yaşıl İqtisadiyyat modeli iqtisadi inkişaf ətraf mühitin qorunması ilə uyğunlaşdırılaraq davamlı inkişafın təmin edilməsi modeli müzakirə predmeti olub. Forum iştirakçıları karbon emissiyalarının azaldılması, bərpa olunan enerji mənbələrinin genişləndirilməsi, yaşıl maliyyə mexanizmlərinin tətbiqi və iqlim dəyişikliklərinə uyğunlaşma tədbirlərinin vacibliyini vurğulayıblar. Forum iki əsas sessiyadan ibarət olub. Bizim əldə etdiyimiz nailiyyətlərin və eyni zamanda biz birgə mərkəz olaraq digər tərəfdaşımız olan beyin mərkəzlərlə birgə Azərbaycanın bu istiqamətdə rolunun artırılması, həmçinin də ümumiyyətlə təkcə regional aspektdən deyil, qlobal miqyasda da qlobal problemlərə belə deyək, həm məlumatların paylaşılması, əməkdaşlıq, strateji tərəfdaşlıq və digər formatlar çərçivəsində həll yollarının axtarılması və tapılmasında belə deyək, maraqlıyıq. Biz iqlim alimləri qrupu deyilik, lakin düşünürük ki, beyin mərkəzləri iqlim fəaliyyəti və maliyyəsinin təşviqində böyük rol oynaya bilər. Ona görə də burada olmaqdan və dünya üzrə beyin mərkəzləri arasında daha sıx əməkdaşlıq qurmaq, həmçinin iqlim fəaliyyəti və maliyyəsinə töhfə vermək səylərində iştirak etdiyim üçün çox məmnunam.